Məncə lazım deyil. Çünki Azərbaycanın öz torpaqlarında sülh məramlı bulundurması mənə görə düzgün deyil. Mən düşünürəm ki, xeyr, bizə lazım deyil. Bizim bugün ölkəmizin silahlı qüvvələrin gücü çatır ki, bütün ümumiyyətlə olan torpaqları azad edək və bizə heç bir silahlı sülh məramlı lazım deyil. Öz ordumuz yetərincə qüvvətlidir. Özümüzü qorumaq üçün yetərincə qüvvətlidir. Öz ordumuzun maşallah kifayət qədər qüvvəsi də var, gücü də var.